Mən xalı da o şey işbə, başları resimlisində o. Tətəl əyəndə şey yaralanmışam. Orada istiqamətdə olan döyüşlərdə yaralanmışam. Ayağım, müləmiyyət düşürüb. Bu ayağımda da qəlif yaraları var. Bu ayağımda kesilmə şeyində deyim. İstəmirəm ki, bu ayağımda kesilsin. Bizə qayğı göstərməyin, inşallah qayğı göstərsə yaxşı olur. Sabunçu rayonu Maşdağı qəsəbəsində olmuşam. Məmmədəmi ev ünvanında, Məmmədəmi şəfar küçəsi döngə 5 an. Heç bir kes gəlib maraqlanmır. Bu onun yaşadığı qazın, yaşadığı şərait. Bir kes gəlib maraqlanmır, uşağı izlətdir. Sonra öbür ayağını gündə heç bir kes gəlmir. Qazın yaşadığı şərait. Onun belə şəraitdə xəstə yaşaya bilər, qala bilər, hücum vəziyyətlər. Biz de bir raciət edir, xaiş edirik. Uşağı vəziyyətlə bir maraqlansın. İcra məmurlar heç kim gəlmir. Sağınçı rayonu maraqlanmır, heç bir kes gəlmir. Her şey göz qabağındadır da, gəlin. Bax, heç olmasa buraya yaxın, filas olunsun. Yəni, deyəyim. Sözüm buradan cənab prezidentimizədir. Cənab prezidentimiz sərəncam çıxartdı ki, evin tək uşaqları, atası olmayanlar, birinci qrup əl olanlar. Mənim də cənab prezidentimdən xahişim budur ki, mənim atam yoxdur, qardaşım yoxdur, ikinci qrup əl anam var. Amma mənim anam hal-hazırda koronavirus xəstəliyindən əziyyət çəkir. Vətənim mənə ehtiyac olanda məni götürdülər vətənə xidmətə. Ehtiyac olduğu üçün gətirdilər. Amma hal-hazırda vətən mənim anam olduğu kimi, mən vətənə olan borcumu yerinə yetirdim. Amma anamın mənə ehtiyacı olan hal-hazırdakı üçün müddətdə. Amma mən xahişimi nəzərə alan yoxdur. Mən xahiş edirəm yüksək səviyyəli yəni insanlardan, cənab prezidentimizdən, mənim bu videomu nəzərə alsın, mən təxris eləsin. Çox xahiş edirəm, çünki mənim həyatda anamdan başqa heç kimim yox.